Dostlar, videoya keçməmişdən əvvəl kanala abunə olun və videonu bəyənin ki, videoların davamı gəlsin. Əgər kanala dəstək oldunuzsa videoya keçək. Tarixdə elə hökmdarlar var ki, onların adı keçəndə bütün bir dövr göz önünə gəlir. Onlardan biri də Nadir Şahdır. Bir kəndli ailəsindən çıxıb dünyanın ən güclü imperiyalarından birini yaradan bir insan, bir tərəfdə yoxsulluq, digər tərəfdə isə imperatorluq tacı. Bu hekayə sadəcə bir hökmdarın həyatı deyil. Bu, yüksəlişin, qələbənin, qəzəbin və sonunda isə faciənin hekayəsidir. Bugünkü videoda sənə Nadir Şahın necə bir insandan imperatorluğa yüksəldiyini, niyə Şərqin Napoleonu adlandırıldığını və necə faciəvi son yaşadığını danışacağam. Nadir Şah 1688-ci ildə Xorasanda Afşar tayfasında dünyaya gəlir. O dövrdə bu bölgə sabit değildi. Müharibələr, basqınlar, aclıq. Nadir hələ uşaq ikən atasını itirir. Ailə ağır yoxsulluq içində qalır. O, uşaqlıqdan qoyun otarır, adi bir çoban kimi böyüyür. Amma onda bir fərq var idi. Digər uşaqlar oynayanda o ox atmağı öyrənirdi. Digərləri dincələrkən o at sürməyi məşq edirdi. Həyat onun üçün çox erkən yaşda sərtləşmişdi. Bəlkə də elə buna görə sonradan belə sərt bir hökmdar oldu. Nadir gənc yaşlarında yerli dəstələrə qoşulur. Onun istedadı tez fərq edilir. O, təkcə güclü döyüşçü deyil, həm də çox ağıllı idi. Döyüş meydanını oxumağı bacarırdı. Qısa zamanda kiçik bir dəstənin liderinə çevrilir. Bu dövr onun həyatında dönüş nöqtəsidir. Artıq Nadir sadəcə bir çoban deyil. O, bir sərkərdə olmağa başlayır. Nadir getdikcə daha çox güc qazanır. Artıq şahın özü belə ondan asılı hala düşür. 1736-cı ildə Nadir böyük bir qərar verir. O, özünü şah elan edir. Beləliklə, Səfəvi dövləti faktiki olaraq sona çatır və Nadir Şah Əfşar imperiyası yaranır. Bu, sadəcə bir taxt dəyişimi deyildi. Bu, yeni bir imperiyanın doğuluşu idi. Nadir Şahın ən məşhur dövrü başlayır. O, ordusunu Hindistana qədər aparır. 1739-cu ildə Dehliyə daxil olur. Burada o dövrün ən zəngin hökmdarlarından biri olan Moğol imperatorunu məğlub edir. Nəticədə Nadir Şah inanılmaz bir sərvət ələ keçirir. Məşhur Koh-i-Noor almazı və Tavus taxtı da bu qənimətlər arasındadır. Bu qələbə onu dünyanın ən güclü hökmdarlarından birinə çevirir. Amma güc artdıkca Nadir dəyişməyə başlayır. Əvvəlki mərhəmətli sərkərdə getdikcə daha sərt olur. Vergilər artırılır, üsyanlar amansız şəkildə yatırılır. O, artıq təkcə qorxulan bir lider deyil. Həm də çoxlarının nifrət etdiyi bir hökmdara çevrilir. Hətta öz ətrafında belə ona qarşı qorxu yaranır. Tarixçilər deyir ki, Nadir'in ən böyük düşməni artıq xaricdə yox, öz daxilində idi. 1747-ci ildə vəziyyət tam dəyişir. Artıq onun ətrafında sui-qəsd planları hazırlanır. Bir gecə öz yaxın əskərləri tərəfindən hücuma məruz qalır. Nadir Şah öldürülür. Beləliklə, böyük imperiya onun ölümü ilə parçalanmağa başlayır. Bir zamanlar Hindistana qədər uzanan dövlət qısa zamanda zəifləyir və bölünür. Nadir Şah tarixdə ziddiyyətli bir obrazdır. Bir tərəfdə yoxsulluqdan çıxıb imperiya quran dahi sərkərdə. Digər tərəfdə qorxu və sərtliklə idarə edən hökmdar. Onun həyatı bizə bir şeyi göstərir, güc insanı zirvəyə qaldıra bilər. Amma eyni güc insanı yıxada bilər. Nadir Şah Əfşar, tarixin yetişdirdiyi nadir sərkərdələrdən biri. Öz adını haqqı ilə doğruldan dövlətçilik tariximizin görkəmli nümayəndəsi. İnsan ömrünə sığdırılması mümkün görünməyən qədər 1160 dəfə hünər meydanına, döyüş meydanına çıxan Fatih.